Yanvarın 9-da Ümid Partiyasının qərargahında 12 siyasi partiya sədri, eyni zamanda müxtəlif ictimai təşkilat və fikir sahiblərinin iştirakı ilə İranda son olaylar və Güney Azərbaycan adlı dəyərli masa keçirildi. Dəyərli masanın giriş sözü ilə Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu açaraq toplantının keçirilməsində məqsədin son günlər İranda baş verən olaylar haqda Azərbaycan siyasilərinin fikirlərinin bölüşməsi olduğunu bildirib. Sonra Güney Azərbaycan Kongresinin sədri Abdullah Əmir Haşimi Cavanşir, Bütöv Azərbaycan Hərəkatının sədri filosof alim Yasəmən Qaraqoyunlu, Böyük Britaniyada yaşayan Güneyli milli fəal İsa Türkoğlu, İranda baş verən son hadisələr və bu olaylarda Güney Azərbaycanlı soydaşlarımızın reaksiyası haqda ətraflı məlumat veriblər. Qonşu ölkədə baş verənlərdə soydaşlarımızın tutduğu mövqe, beynəlxalq aləmin olayları reaksiyası haqqında Azad Demokratlar Partiyasının sədri Sülhətin Əkbər, Azadlıq Partiyasının sədri Əhməd Oruc, Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu, Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev, Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev, Milli Demokratik Partiyanın sədri İskəndər Həmidov, Ümid Partiyasının sədri İqbal Ağazadə, Ağ Partiyanın sədri Tural Abbaslı, Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn, eyni zamanda Qarabağ qazisi Rıza Səfərsoy, Bütöv Azərbaycan Ocaqları təmsilçisi Cavanşir müəllim çıxış edərək İrandakı olaylara məntəqədəki təbəddülatlar kontekstindən yanaşılması, eləcə də milli haqlar uğrunda savaşan soydaşlarımızın da baş verə biləcək hər hansı dəyişikliklərdən öz haqlarına sahib olmaları üçün faydalanmaları zərurətinə toxunublar.